Və təbiidir ki, onun rəhbərliyi altında çalışan xalqımızın bircə əməyinin nəticəsidir. Amma həyat davam edir, biz təkcə xatirələrlə yaşamırıq, biz bugünkü günün reallıqlarını da təhlil eləməliyik, xüsusilə iqtisadiyyatımızda nə baş verir, necə olur və təbiidir ki, bunların hamısının əsası da məhz bugün 100 illiyini qeyd elədiyimiz xalqımızın ümumi lideri Heydər Əliyevdir. Ona görə mən də təbiidir sizi salamlayıram və artıq burada da qeyd olundu ki, sahibkarlar günü Heydər Əliyevin bilavasitə adı ilə bağlıdır və mən qeyd eləmək istəyirəm ki, həqiqətən də Heydər Əliyev sahibkarlarla işləməyi, onlarla səmimi ünsiyyət qurmağı və onları dinləməyi bacaran unikal bir şəxsiyyət idi. Biz bu videoçarxda izlədik, bir süjeti orada qeyd olundu ki, Heydər Əliyev aprel ayının 25-də 2002-ci ildə yerli sahibkarlarla, may ayının 17-sində isə xarici şirkətlərin nümayəndələri ilə iki mühüm görüş keçirmişdi və onların dedikləri, işlərində rastlaşdıqları problemləri, çətinlikləri hamısını onların öz dilindən eşitmişdi. Aprelin 25-də keçirilən görüşdə özəl sektor nümayəndəsi kimi mən də iştirak edirdim. Və yaxşı xatırlayıram ki, dərhal salamlaşmadan sonra Heydər Əliyev zalda əyləşən bütün sahibkarları dialoqa dəvət elədi və hətta orada iştirak edən dövlət məmurlarını baş nazir və prezident aparatının rəhbəri istisna olmaqla hamısını zaldan çıxartdı. O cümlədən jurnalistləri də xahiş elədi ki, siz də xahiş edirəm zalı tərk eləyin. Bahar xanım Gülür yadındadır bu məsələ. Yəqin ki, başqa burada həmkarlarımız var, o görüşün iştirakçıları olublar. Hamısını zaldan çıxartdı və sahibkarlara dedi ki, kimin nə sözü varsa açıq deyin. Mən bugün bütün işimi gücümü atıb gəlmişəm bura, ancaq sizi dinləmək istəyirəm. Bundan əlavə o qeyd elədi ki, elan elədi ki, fayda qutular qoyulub və təbiidir, bugün hamı çıxış eləyə bilməz, amma burada iştirak eləyən sahibkarların hər biri öz istədiyi fikri, sözü yazıb o qutulara ata bilər və mən dedi, tapşırıram, bayırdakılar da mənim səsimi eşidirlər, o qutulara dövlət məmurlarından heç kəs yaxın getməsin. Orada nə atılacaqsa, onun hamısı gələcək mənim stolumun üstünə. Mübaliğəsiz demək olar ki, məhz bu görüşlərdən sonra Azərbaycanda sahibkarlığın yeni bir inkişaf mərhələsi başladı. Sahibkarlıq fəaliyyətində maneçilik törədən bir sıra amillərin aradan qaldırılması ilə bağlı, burada da qeyd olunduğu kimi çox mühüm fərmanlar, sərəncamlar, digər sənədlər və qərarlar qəbul edildi. Ötən əsrin 90-cı illərində ölkəmizdə hökm sürən çox mürəkkəb bir şəraitə və vaxt çatışmazlığına baxmayaraq, Heydər Əliyev Bakıdakı Expo mərkəzində keçirilən və iqtisadiyyatla bağlı olan bütün sərgilərin hamısında şəxsən iştirak edirdi. Və o sərgilərə gələndə mən də o sərgilərdə dəfələrlə Heydər Əliyevlə görüşmüşəm və mən bir şirkət nümayəndəsi olaraq orada da öz gördüyümüz işlər barədə onu məlumatlandırmışam və canlı şahidiyəm ki, o hamıya diqqət göstərməyə çalışırdı. Sahibkarlara, xüsusilə xarici şirkətin nümayəndələri ilə səmimi söhbətlər aparırdı, onları Azərbaycanda işləməyə, iqtisadiyyatımıza sərmayə yatırmağa həvəsləndirirdi. İqtisadiyyatı güclü olan dövlət hər şeyə qadirdir, deyən Heydər Əliyev, bazar iqtisadiyyatında keçidin təmin olunması üçün zəruri olan tədbirlərin icrasına şəxsən özü nəzarət edirdi. Bu yolu uğurla davam etdirən möhtərəm Prezidentimiz Cənab İlham Əliyevin ölkəmizin gələcək inkişafı sahibkarlığının inkişafından asılıdır strateji xəttinə uyğun olaraq həyata keçirilən sistemli tədbirlər, qanunvericiliyin təkmilləşdirilməsi, şəffaf inzibati tənzimləmə və dövlət dəstəyi mexanizmlərinin yaradılması, sahibkarların hüquqlarının və qanuni mənafelərinin qorunması, digər tədbirlər nəticəsində bugün sahibkarlar iqtisadiyyatımızın aparıcı qüvvəsinə çevrilməkdədirlər. Səmərəli dövlət dəstəyi tədbirləri, o cümlədən vergi güzəşlərinin tətbiqi, subsidiyaların verilməsi,
layihələrin güzəşli şərtlərlə kreditləşdirilməsi, sənaye məhəllələrinin və parklarının, agroparkların yaradılması və digər tədbirlər nəticəsində ölkə iqtisadiyyatının şaxələndirilməsinə xüsusi diqqət yetirilir. İqtisadiyyatımızın dayanıqlığını təmin etmək, dünya bazarlarında baş verən şokların milli iqtisadiyyata mənfi təsirlərinin minimuma indirilməsi üçün zəruri tədbirlər görülür. İnkar olunmaz faktdır ki, koronavirus pandemiyasının tüğyan elədiyi 2020-2021-ci illər təkcə dövlət üçün deyil, biznes üçün də çox ciddi bir sınaq dövrü idi. Və məhz Azərbaycan dövlətinin məqsəd yönlüyü qabaqlayıcı tədbirləri, sahibkarlarımıza göstərilmiş maliyyə dəstəyi onların iqtisadi fəallığının kəskin surətdə aşağı düşməsinin qabağını almağa, 2022-ci ildən etibarən isə bərpasına və artmasına, iqtisadi inkişafın sürətləndirilməsinə imkan verdi. Məlum olduğu kimi, Azərbaycan 2030 sosial-iqtisadi inkişafa dair milli prioritetlərin, Azərbaycan Respublikasının 2022-2026-cı illərdə sosial-iqtisadi inkişaf strategiyasının başlıca elementləri də məhz sahibkarlığın inkişafı, rəqabətli biznes mühitinin yaradılması, özəl sektorun dövlət layihələrinə cəlb edilməsi, dövlət-özəl əməkdaşlığının inkişaf etdirilməsidir. Bu proqramlarda müəyyən edilmiş hədəflər iqtisadiyyatın davamlı inkişafının təmin olunması baxımından strateji xarakter daşıyır və sahibkarlığın inkişafı üçün yeni bir dövrün başlandığını göstərir. Hörmətli Nazirimiz Mikail Cabbarov bugünkü tədbirin iştirakçılarına video müraciətində 2022-ci ilin iqtisadi yekunları ilə bağlı konkret rəqəmləri səsləndirdi və mən vaxtınızı almamaq üçün onları bir də təkrarlamaq istəmirəm. Təkcə diqqətinizdən çatdırıram ki, bu müsbət meyillər 2023-cü ili birinci rübündə də davam etməkdədir və bu da iqtisadiyyatımızın davamlılığının bir göstəricisi hesab oluna bilər, dayanıqlığının və davamlılığının. Cari ilin birinci rübündə dövlət vergi xidmətinin xətti ilə dövlət büdcəsinə 4 milyard 899,5 milyon manat vergi daxil olub ki, bu da ötən ili müvafiq dövründəkindən 74,8% və ya 2,1 milyard manat çoxdur. Sahibkarlarımız əvvəlki dövrlərə nisbətən daha şəffaf işləyirlər. Əmək müqavilələrinin sayı 2019-cu ilin əvvəli ilə müqayisədə 353,9 min artıb və cari ilin aprel ayının birinə 1,755,8 minə çatıb. Qeyri-neftqaz sektorunun özəl bölməsində bu göstərici 298 min artaraq 838 min olub. Muzlu işçi sayının və əmək haqqı fondunun ağarması sayəsində təkcə cari ilin yanvar-mart ayları ərzində məcburi dövlət sığorta haqları üzrə daxil olmalar ötən ilin müvafiq dövrü ilə müqayisədə 13,9% və ya 145,3 milyon manat artaraq 1 milyard 192,7 milyon manata çatır. Ölkəmizdə sahibkarlıq fəaliyyəti ilə aktiv məşğul olanların sayı da artır və hazırda 720 mindən çoxdur. Onların böyük əksəriyyəti kiçik və orta biznes subyektləri olduğundan, bu təbəqədə olan sahibkarların inkişafında dövlət dəstəyinin göstərilməsi daim kiçik və orta biznesin inkişafı agentliyinin və digər dövlət qurumlarının diqqət mərkəzində saxlanılır. İqtisadiyyat Nazirliyi yanında sahibkarlığın inkişafı fondu tərəfindən 2022-ci ildə verilmiş 146 milyon manata yaxın güzəşli kreditlərin də əksər hissəsi aqrar və sənaye sektorlarında çalışan mikro, kiçik və orta sahibkarlıq subyektlərinin payına düşür. Güzəşli kreditlər almış sahibkarlıq subyektlərinin 70%-i regionlarda fəaliyyət göstərirlər. Sənayeləşmənin əsas driverlərindən olan sənaye zonalarının yaradılması, qeyri-neft sənayesinin davamlı inkişafında, ölkə iqtisadiyyatının modernləşməsində və inklüziv iqtisadiyyatın formalaşmasında əhəmiyyətli rol oynamaqla yanaşı, həm də sahibkarlığın inkişafında göstərilən səmərəli dövlət dəstəyi tədbirlərindəndir. Hazırda ölkəmizdə 7 sənaye parkı, 5 sənaye məhəlləsi fəaliyyət göstərir. Ötən il sənaye zonalarının ölkə üzrə qeyri-neft sənaye məhsullarının istehsalında xüsusi çəkisi 16,7%, qeyri-neft sənaye məhsullarının ixracında payı isə 29,5% olur. Sənaye zonalarında istehsal olunan məhsullar dünyanın 50-dən çox ölkəsinə ixrac olunur. Bugünə qədər sənaye zonalarına yatırılan sərmayələrin ümumi həcmi 6,5 milyard manat təşkil edir. Burada 10.100-dən çox daimi iş yeri açılır.
Yaxın gələcəkdə mövcud layihələr üzrə əlavə olaraq 600 milyon manatdan da çox investisiyaların yatırılması və 4800-dən çox yeni iş yerlərinin yaradılması nəzərdə tutulur. Sumqayıt Kimya Sənaye Parkının rezidentləri bu günə dək 7 milyard 366 milyon manat dəyərində məhsul istehsal edib, onun da 2 milyard 674 milyon manatlığı xaricə ixrac olunub. Təkcə 2022-ci ildə satış 2 milyard 711 milyon manat, ixrac 1 milyard 39 milyon manat olub. Mən bu rəqəmlərin üstündə ona görə ətraflı dayanıram ki, bəzən mətbuatda və görürsən bəzi başqa-başqa yerlərdə söz-söhbətlər yaymağa çalışırlar ki, bu sənaye zonaları, bu aqroparklar kimə lazımdır, nəyə görə burada bu qədər vəsait yatırılır, nəticəsi nədir? Təəssüflər olsun ki, biz bunları kifayət qədər geniş çatdırmırıq ictimaiyyətə. Və düşünürəm ki, bu rəqəmlərlə hər bir ölkə, hətta ən qabaqçı dünya ölkələrinin belə fəxr eləməyə haqqı çatardır. Azərbaycanda 240 min hektar ərazini əhatə edən 51 aqroparkın inkişafı üzrə işlər davam etdirilir. Aqroparklar ərzaq təhlükəsizliyinin möhkəmləndirilməsi ilə yanaşı, məşğulluq səviyyəsinin artırılmasında da önəmli rol oynayır. Hazırda aqroparklarda 4600-dən çox insan daimi işlə təmin edilib, 5200 nəfərdən çox insan isə mövsüm işlərə cəlb olunur. Gələcəkdə təbiidir bu sayılar daha da artacaqdır. Aqroparklarda hər hektarda məhsuldarlıq ölkə üzrə analoji sahələrdəkilərdən təxminən 2 dəfədən də çoxdur. Bu isə deməkdir ki, burada müasir texnologiyalardan istifadə olunur, müasir suvarma sistemləri tətbiq olunur, torpağa yanaşma başqadır, tamamilə dövrün tələblərinə uyğundur və ona görə də biz bunların inkişafına gələcəkdə də fikir verəcəyik. Hörmətli tədbir iştirakçıları, öz video müraciətində hörmətli Mikayıl müəllim, hazırda ölkəmiz qarşısında duran mühüm məsələlərdən birinin işğaldan azad edilmiş ərazilərimizin bərpası və həmin ərazilərə böyük qayıdışın təmin edilməsi olduğunu bir daha qeyd etdi. Həmin ərazilərdə minadan təmizləmə işləri və infrastruktur layihələri reallaşdırıldıqca, sahibkarlar üçün bu sahədə açılan perspektivlər və imkanlar daha aydın görünür və bu işlərə öz töhfəsini vermək istəyənlərin sayı da artır. Bu günə dək İqtisadiyyat Nazirliyinə işğaldan azad olunmuş ərazilərdə fəaliyyətlə əlaqədar sahibkarlarımızdan 1400-dən çox müraciət daxil olur. Sənaye, kənd təsarifatı, ticarət və xidmət sahələrini əhatə edən 73 investisiya layihəsi üzrə işlərə isə artıq başlanılıb. Sirr deyil ki, işğaldan azad edilmiş ərazilərimizin bərpası və ölkənin yeni inkişaf strategiyası böyük həcmli maliyyə vəsaitləri tələb edir. Və bugün demək lazımdır ki, bu vəsaitlərin əksəriyyəti dövlət vəsaitləri hesabına təmin olunur. Amma təbiidir ki, gələcəkdə burada özəl investisiyaların payı artmalıdır. Dövlət özlərinə düşən digər məsələləri də həll edir. 2023-cü ildən başlayaraq bölgədə sahibkarlıq fəaliyyətinin cəlb ediciliyini təmin etmək məqsədi ilə işğaldan azad olunmuş ərazilərdə rezidentlər 10 il müddətinə mənfəət, gəlir, əmlak, torpaq və sadələşmiş vergidən azad edilib. Onların sosial sığorta ödənişləri dövlət büdcəsi hesabına subsidiyalaşdırılır. Özəl təşəbbüslərin stimullaşdırılması məqsədi ilə həmin ərazilərdə istehsal fəaliyyəti ilə məşğul olan sahibkarlar üçün xam mal və materialların idxalı ilə bağlı gömrük və vergi güzəşləri müəyyən edilib. İdxal 10 il müddətinə ƏDV-dən azad edilib, digər zəruri addımlar atılıb. Ölkə başçısının göstərişlərinə uyğun olaraq xarici iş adamları və potensial investorlar ilə çoxsaylı görüşlər, biznes forumlar və digər tədbirlər keçirilir. Qarabağa və Şərqi Zəngəzura investisiya qoyuluşları ilə bağlı cəlb edici məqamlar onların diqqətinə çatdırılır. Hesab edirik ki, bu prosesdə özəl sektor daha fəal rol oynaya bilər və bu yalnız yerli sərmayələrə aid deyil, həm də xarici sərmayələrin cəlb olunmasına dair olmalıdır. Bir çoxlarınızın xarici sərmayədarlarla yaxşı əlaqələri mövcuddur. Siz tərəfdaşlarınızın imkanlarını daha yaxşı bilirsiniz, görürsünüz. Sözü gedən iqtisadi rayonlar olduqca perspektivli gələcəyə malikdir. Əminik ki, burada çalışmaq hər birinizə ancaq fayda və əlavə gəlirlər gətirə bilər. Bu baxımdan həmin ərazilərdə iqtisadiyyatın dirçəldilməsində konkret töhfələr verilməsində, o cümlədən xarici kapitalın işğaldan azad olunmuş ərazilərdə yeni investisiya layihələrinə cəlb edilməsində
hər birinizdən daha fəal iştirak gözləyirik. Hörmətli tədbir iştirakçılar, yeni inkişaf strategiyası iqtisadiyyatın bütün sahələrində dövlət özəl tərəfdaşlığının genişləndirilməsini, ekosistemin keyfiyyətinin əhəmiyyətli dərəcədə yaxşılaşdırılmasını, özəl sektorun inkişaf stimullarının və sürətinin artırılmasını, rəqəmsal iqtisadiyyatın və innovasiyaların geniş tətbiqi üçün mümbiş şəraitin yaradılmasını nəzərdə tutur. Ümid varıq ki, ölkəmizin ictimai, siyasi və sosial həyatında fəal iştirak edən Azərbaycan sahibkarları bundan sonra da iqtisadiyyatımızın inkişafında, əhalinin daimi iş yerləri ilə təmin olunmasında, ölkəmizin ixrac potensialının artmasında və sosial layihələrin icrasında fəal iştirakını davam etdirəcək, yaradılmış əlverişli şəraitdən istifadə edərək səylərini ölkə iqtisadiyyatının möhkəmləndirilməsinə, müstəqil dövlətimizin daha da qüdrətləndirilməsinə səfərbər edəcəklər. Diqqətinizə görə minnətdaram. Hava proqnozunu Doğmaçay Azərçay təqdim edir.